Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Elnara Abdullayeva toyda mahnı oxuyan zaman qeyri-etik hərəkət etdi. Sosial şəbəkələrdə əməkdar artist Elnara Abdullayevanın maraqlı video görüntüsü yayılıb. Lent Azın xəbərinə görə müğənni bir məclisdə mahnı oxuya-oxuya qeyri-etik ifadələr işlədib. O, səs avadanlığının düzgün işləmədiyini vurğulayaraq, bu aparatın içinə mən neyləyim, kəlmələrini işlədib. Toyun harada və nə zaman keçirilməsi naməlum olsa da, müğənninin bu görüntüləri trend olub.